Ukraynada Azərbaycanlı tələbə qətlə yetirilib. Hadisə sentyabrın 26-sında Simferopol şəhərində qeydə alınıb. Zaqatala rayon Yuxarı Tala kənd sakini 1994-cü il təvəllüdlü 22 yaşlı Məhəmməd Amiloğlu Səfərəliyev naməlum şəxslər tərəfindən bıçaqlanaraq qətlə yetirilib. Ukraynada ali təhsil alan Məhəmməd Səfərəliyevin öldürülməsi ilə bağlı yeni məlumatlar düzə çıxıb. Mərhumun qardaşı Ramin Səfərəliyev bildirib ki, hadisə iki nəfər şəxs tərəfindən törədilib. Qətli törədən şəxslərdən biri saxlanılıb. Digərinin tapılaraq istintaqa təhvil verməsi istiqamətində hüquq mühafizə orqanları tərəfindən əməliyyat axtarış tədbirləri həyata keçirilir. Qətlin səbəbi isə hələlik məlum deyil. Yaxınları mərhumun olduqca sakit, tərbiyəli və təhsilə, elmə həvəsli bir gənc olduğunu bildiriblər. Mərhumun meytinin sabah Azərbaycana gətirilməsi nəzərdə tutulur. Qardaşım Məhəmməd Səfərəliyev oxuduğu Ukraynada Simferopol şəhərində vəhşicəsinə qətlə yetirilmişdi. Yəni, səbəb bilinmir, nə səbəblər üzrə qətlə yetirilib. Yəni, axtarılacaq, cinayətin üstü açılacaqdır inşallah. Çox mərhəmətli, qanacaqlı, ailə canlı, qohumlara, yaxınlara yaxşı hörmət qoyan, gözəl, mərhəmətli, qanacaqlı bir övlad idi.